Sumqayıtda başlanan abadlıq və quruculuq işləri çərçivəsində uzun illər yararsız vəziyyətdə olan yaşayış evlərinin dam örtüklərinin dəyişdirilməsi prosesi uğurla davam etdirilir. Prezident İlham Əliyevin Sumqayıt şəhərində çox mənzilli binaların dam örtüklərinin dəyişdirilməsi ilə bağlı imzaladığı məlum sərəncamına əsasən bu istiqamətdə işlər sürətləndirilib. Hazırda dam örtüklərinin dəyişdirilməsi tək şəhərin mərkəzində deyil, kənar mikrorayon və məhəllələrində də uğurla icra olunur. Qeyd edək ki, bugünə kimi şəhərdə 430 binanın dam örtüyü dəyişdirilib. Hazırda 9, 10, 11, 12, 13 və 18-ci mikrorayon ərazisində dam örtüklərinin vurulması həyata keçirilir. Xüsusilə vurğulayaq ki, fevral ayının sonuna kimi 100 ədəd binanın dam örtüyü dəyişdiriləcək. Həyata keçirilən bu tədbirlər təbii ki, şəhərin gözəlliyini artırmaqla yanaşı, əhalinin rahat şəraitdə yaşamasına, mənzil məişət şəraitinin yaxşılaşdırılmasına zəmin yaradır. Məlumat üçün bildirək ki, şəhər ərazisində mövcud bütün digər yaşayış binalarının dam örtükləri dəyişdiriləcək. Gülü Əliquliyeva, Elbrus İsmayılov, Dünya TV.